Спонсор Аура. Yenə adı günlərdən biri qarşınızdayıq dostlar və yenə mehman yanımızdadır. Mehi, necəsən? Yaxşıyam, sağ ol. Kəllə vuraq. Necədir işlər? Yaxşıdır. Yaxşısan? Nə qədər ərzaq döşmüşsün. Valla aldırırsan deyirsən, nə isə mən də deyirəm ki, nə qürəyin istəyir, alaq, pişirək. Necədir, salamlaşdın tamaşaçılarına? Salamlayıram hər birinizi, xoş istirahatlar arzu edirəm. Həftənin bazar günüdür. Gününüz ləzzətli keçsin. Nə gözəl. Bir dənə səhər-səhər, bir də qəşəng gün ortadır, indi təzə oyanmışıq. Bir dənə qəşəng mahnı, hə? Razminka. Yerimizi tutduq və başlayırıq. Nə bişirməyə mehman? Bugün menüsü nədir? Qollar çirmədik. Vay, vay, vay. Ayala, bu Holland pendiri hər gün aldırır. Holland pendiri, toyuq, badımcan. Hər gün aldırmır ama. Həftədə bir dəfə, hə, sözüdür. İndi bir dənə. Yaydan qalma badımcan. Sonra? 90-cı ilin axırından. Axırından, sonra. Hə, haradan başlayalım? Nə bişiririk buyurun? Bu tərəfdə nə var, bu tərəfdə nə var? Nələr lazımdır bizə? Tamaşaçıların xayişi ilə Kiyevski kotlet dediniz. Onu hazırlayacaq. Bəzən Kiyevski kotleti, nə bilim, ət maşınından keçirdilər. Sən necə eləyirsən? Bütöv toyuğun özündən. Həqiqdirsən? Hə. Mehmanski kotlet. Yox, Kiyevski. Nə lazımdır bizə onsun? Bizə lazımdır toyuqdur. Sonra? Undur. Üydülmüş çörək qarantısıdır. Suxarik, sonra? Yumurta. Qoz, dur yax. Qoz getmir. Dur. Qozu gedər. Bildim, bildim, bildim. So, elə. Budur, digər yeməyimiz nədir? Kərəyağı. Digər yeməyimiz, deməli, kotlet olacaq. Badımcanla büküb, pomidorla, biberlə büküb pişirəcəyik. Onu özün kəşf eləmişsən? Hə. Mehis gedir. Başlayaq onda biz toyuğu hissələrə ayırmaq. Toyuğun indi sinə ətini. Sinə ətindən eləyir axı onu. Həm də sinə ətindən eləyəcək. Bunun da indi nəsə fikirləşəlik. Başlayaq, gəl başlayaq mühəmə. Haradan başlayayım? Toyuqdan. O ət nədir bə? Əti birinci çəkək. Bu ət nə üçündür, o biri yemək üçündür? Badımcanı. Hə, əməlli başdı. Yüklənirsiniz ey məni. Niyə? Bu əti haradan almışsan, çox süper ətdir. Həqiqdirsən, hə? Hə. Məhlədən. Məhləmişsən. Pişikdən almış. Yerdə götürdüm. Pişik əti özü. At ora, at ora. Sənə neyinizdir? At ora. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Əti harası? 18 manatlıq ətdir, nətər olmalıdır? Hə? 18 manat? Bəli, yox, masaj olunmuş heyvan, musiqi dinlənmiş heyvandır. Yəni, piano ətrafında ifa olunurlar, kəsilib, böyüdülüb. Ona görə datdıdır. Ona görə... Ətə qulaq az, baba. Görək nətər olacaq. Göyərti vuraq, göyərti, göyərti. Dən əlcəkinim, o yoğurum. Hələm tələsmə də, bunları da əlavə edin, bir yerdə yoğurarsın. Çəkil, çəkil, yaxşıdır. Mühidiyan? Çox iyi oldu, ye. Sən bura biraz kərəyağı da ver. Kərəyağı bahadır axı. Göyərtinlə bir yerdə. Bu yemən adını həqiqə tapmamışsan, özüm fikirləşmişsən. Badımcan mani. Nə? Hə. Badımcan mani? Hə.
Ciao bambino. Ciao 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 ciao. Özümü Çində hiss elədim. Çində olmamışam. Olmamışsan ömür. Allah Çin eləsin arzu. Mən biz aldım. Gedəcəm inşallah Nivana. Çimo çahu çi samatu mey hama hanca. Niva Latviyada idi axı. Litvadadır. Gedib gətirəcəm Çinə. Vay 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 vay. Sən işin ağırdır ay Fərid. Elə bir tələsirsən. Mən? Vay hər şeyin vurum sonra qarışdır da. Bu da vurulacaq. Haa, bunlar da gelir. Domatesto. Pomidoru da ətin maşında çəkərdik, dənə? Niyə? Təbii bir şey başqadır. Cin ayrı, şeytan ayrı. Aşbaz ayrı, mihman ayrı. Mihman. Bəli. Aşbaz görsən, he? Nəyəm bəs? Qida pişirən. Qida məhsullarını istehsal edən. Yox, at bura. Ağzına gələni yax qatırsan birbirinə olur yemək. Vurursan bir-birinə kimi tapdın sən, həqiqətən. Ağzıma gələn yox, əlimə gələn. Əlüyə gələn, nə hə? Yəni fikirəyə gəldi. Mahnı oxumuram ki, mən meyxanasız axtırıram. Ən yaxşı xoşuna gələn mahnı nədir? Dinə sənə üçün oxuyacaq. Hə? Yəni hansı mahnıya xoşun gəlir? Birdən mən Zarafatlı, mahnı zövqün mən maraqlıdır, mehman. Mahnım zövqün, pozitiv bir mahnı. Dinən də mahnının adını deyim, mən səhəsini bilirəm. Pozitiv olsun, ne belə? Təşrif edeyim sənə. Belə bir ki, yaxsaz oda gedir. Bir də adını deyən, bir də ad deyir. Hansı mahnıdır, bir dəqiqə oxuduracaq. Valla. Dinən, dinən. Meyxana olar. Yox, milli mahnı deyim, bir dəqiqə səhəsini təşkil edeyim, oxusunlar. Yox, yox, heç nə istəmir. Dinən də Azərbaycan mahnıları. Boy təmizliyim hələ, görüm fikrimdə nədir? Reski bir sual verirsən. Mahnı adı deyil. Mahnı adı deyil. Reski sual verirsən mənə, mən də qalıram beləmsin. Birdən-birə, o kiməni yoxdum səninlə? Müğənilərdən dostlarımız görə əsəcək. Kimdir o ilə açmıyor? Kesən əftə niyamı yığdım, açmadı görək. Bu əftə kimi yığdım. Necə sən ilki? Sən haradan bildin bu dəqiqə sənə fikirləşirəm. Biz verilişdəyik hazırda çəklişdə. Bu dəqiqə səni görür tamaşaçılar. Necə sən? Doğrudan. Yox, yalandan deyir. Doğrudan. Ay, İlki. Ay, can. Bu mehman deyir ki, İlkinin o gecün xeyrə qalsın mahnısı var. Həqiqət, bu sonuncu mahnının xoşuna gəlir. Bir də ifa elə də qardaş üçün. Həqiqət, mehman eşitmək istəyir. O mahnı çıxmıyor, bax elə. Mənim mahnım deyil, Fərdin mahnı. İndi olmasa bir dən mahnılarından birini istifa elə. Həqiqət, sən səs eşitmək istəyir ilkin. Fərid buradadır da. O biri Fərdidir. Bir dənə sanla ilkin. O mehman istəyir. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Ağlar gözü ilə aşıq edər, getdi sevgilim. Ağlar gözü ilə aşıq edər, getdi sevgilim. Bilməm nə oldu, qoydu məni, getdi sevgilim. Bilməm nə oldu, aydın çıxı mahnısıdır bu. Öpürəm İlkin. Görüş, gözləyirik sən burada inşallah. Uğurlar. Sağ ol, qardaş. Gördün, qardaş. İndi kimə zəng eləyim? İlkinə zəng elədik. Haydi, adı yadımdan çıxdı axı. Dinə, telefon kontaktımda müğənni yazım çıxdı. Elton, Zakir Əliyev, Habil. Günay İbrahimli, səsənəklər bunlar. Qardaşım, mehma, mehma. Deyə gizlənib, burda. Burda var, burda var, qardaş, hər şey var. Bilirəm, həqiqətən. Rahmat olma. Sən mən xoşum gəlmədi, sən bu hərəkətindən. Deyirəm, mahnı müğənni edinən adını tapanmışsan. Müğənnilərlə oturduğunu anlamsan. Adın adından çıxıb, axı. Yaxşı, yaxşı. Fikirləşirəm, gəlib çıxmıq. Niyinə, niyinə. Bax, eksprompt bu dəqiqə yığacam, harada olsam. Error verirəm. Eyb yox. Sobaya qoşaq. Neçə dərəcə? Qoşmuşam. Qoşmuşam, hə? Polnu xod. Polnu. Dostlar, gördüyünüz kimi biz badımcanları xırda-xırda, belə bu formada lay-lay-lay-lay doğradıq. Uzun-uzun. Və mal ətidir 177 qram. Mal ətini götürdüyü ət maşından çəkdik və soğan, çox elədiyi soğanı, çünki ətimiz az idi. Və içində biraz kərəyağı qatdım, biraz pomidor, biraz biber, biraz da göyərti, şüt, keşniş, cəfəri, nanə, əlimizə nə gəldi? Qatdıq, qarışdırdıq. Hələn, badımcanın bir
göndərək şeyə. Birinci badımızdan tək gedəcək, sonra ətlə gedəcək, hə? Əti indi ayrılsa tavada qızardacaq. Hə, o da olacaq. Nə bilim, sən nələr fikirləşmirsən? Yox, nə bilim, özüm də bilmirəm. Bunu hansı vəziyyətdə fikirləşmirsən? Hansı otaqdaydın, haradaydın, evdəydin, küçədəydin, haradaydın, evin hansı yerindəydin? Nə edirdin bunu fikirləşən zaman? Evin qonaq otağındaydım. Oturmuşdun, hə? Hə, oturdum. Adi günlərin birində oturmuşdun. Fikirləşdim. Necə fikirləşdin? Nə yirdin, nə içirdin? O həmin zaman necə fikirləşdin? Evdə olanda çay içirəm də. Çay içən zaman evdə? Bəli. Zıx şosesində? Hə. Məhəllənizdə? Naxım orada. Qonaq otağında çay içirdin? Hə. Necə fikirləşdin? Çay içirdim. Hı. Elə beynimə girdi, fikirləşdim. Nəyə başqa bir yemək fikirləşmədin? Yaz gəlir, yaz vaxtıdır. Bəli. Səhlənən vaxtıdır hər şeyin. Badımcanın yetişən vaxtıdır. Ciddi deyirəm, zarafatı qoyaq bir kənara. Oturursan, belə düşünürsən ki, hə, mən badımcanın içində bunu qoysam, belə yaxşı olar da. Yox, ani bir qərar da. Hə, qərar verirəm də mən ona. Deyirəm ki... Davam ya tamam. Ya bişməlisən, ya da ki, getməlisən. Bu hələm uzun proses ki... Mən mehmanı, mən verilişi, mən yemək özlədim. Salariya göndərən vaxtı bizdə ətinə məşğul olaq. Nevçalanın balığını bişirməsinlər, saxlasınlar kütümü. Mehman gəlib onu bişirəcək. Hə, inşallah, inşallah, Allah qoysa. Saxlasınlar bölgəni. Mehman gəlib onu təmizləyəcək. Balığı nə tər təmizləyərəm? Gətirər, alaram, bişirərik. Hə, indi nə indirik? Heç nə, bunu qarışdırırım. Heç nə idi? Hətta heç nə, nəsə adi bir haldır. Soğanı çox vurmuş sonra. Mən vurmuşam soğanı, sən özün kəsib atmadın. Dedim, ət pilamız var, bizim pişiyin. Məstan inciməz. Yox, məstan inciməz. Biraz ət gətirdik burada. Məstanın payına. Məstan göndərək. Məstana salam deyirik. Salamlar. Dandini, dandini, dastana. Olar, biraz yax əlavə eləyəsən, əlin ətlidir. Danalar girdi bostana. Biz elə bir çox yemək bişirəcəyik, ya, bugün. Məsələ, valla, sən seçimindir. Mən də seçimə hörmətlə yanaşan bir insan kimi. Mehmana, mehmana, mehmana. Qoy, qızsın tava. Qızsın. Sən görürəm, çay istəyirsən, amma bildirmirsən. Onun üçün mən qazı qoşuram və çayımızı qaynadıram. İndi pişiyimiz az qalacaq bugün. Pişiyimiz? Mən həmişə evə gedəndə pişiyə yemək aparıram. Hər gün? Paketlərdə olur, hə? Nə gözəl. Məhlədə pişiyi doludur da, neyiniyim? Allah sən ürəyə qoyur, çox ürəyli insansın. Neyiniyim? Yalnız pişiklərə qarşı mərhəmətlisən, yoxsa digər küçə heyvanlarına qarşı? Bütün heyvanlara qarşı. Hansı heyvana qarşı daha çox mərhəmət göstərsən? Amma heyvan ətini pişirirəm də, o mənim üzü... Niyə, sən pişik əti pişirirsən, doğuşan əti pişirirsən, kartı... Ən çox sevdiyin quş? Ən çox sevdiyim quş toz quşu. Toz quşu. Gətirib sənə toz quşu versən, pişirərsənmi onun ətin? Yox, yazığım gəlir ona. Yazığım, görsən, toz quşunda dayanır. Yəni, qırmızı xəttidir toz quşu, mehmanın. Sən kotlet kimi eləyirsən, hə? Bu, hə. Kağız dəsmalı qoyaq, onun içində qoyarsan, yağını çəkər mehman. Belə yumru formaya salırıq, eləmişiz. Geçən dəfə də pinqvinlərə salam dedik. Sən tovuz quşlara bir dənə salam göndər. Hə? Buradan bütün tovuz quşlara salam var. Mən sənin bir şey istəyirəm, yəni bir dənə bax, sən üz quruluşunda zooloji, yəni heyvanlara qarşı xüsusi bir həqiqətən simpatiya görürəm. Bəli, bəli. Səndə, həqiqətən. Mən təklif edirdim ki, sən həyətində
Heç olmasa toyuq saxlamaqdan başla. Yo, yo. Kok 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 kok. Elə eləyir. Yumurtlayacaq. Xoruz saxlama da. Xoruz da kukkulu qoy eləyir. Lal ördək al. Ondan saxla. Lal ördək olur. Bəli, bəli. Ördək olar. Ördəklərə böyük hörmətim var. Bəli. Necə yarandı onlara qarşı hörmətin? Niyə? Qazlara hörmətim yoxdur. Ən zəhləm gedən heyvan sana, ay qaz. Niyə görə? Belə bir adam gedir, uşaq vaxtı gedir, belə qaz, qaz, fıs, fıs. Adamın başını xarab edir. Yox, qaz belə eləyir, bura bax, keçsən belə yanına, belə loğa loğa. Fısıldayır, elə bir iki. Gəlir bir dən yapışır, bir dən görsən, nə hissən, qazısan sən. Beləliklə dostlar, biz toyuğumuzu doğrudan heç nə veriş gedirik. Heç nə gedirəm. Hə bu niyə sinə əti almadıq biz? Yəni belə toyuğdan istifadə edirsə. Əslində Kiyev kotleti toyuğun özündən hazırlanır. O zibilləri at bura, yəni biz sonra götürərik. Əməkdaşlarımız yaxınlaşacaq. Hə. Zibil yox. Dərisin söz haqqını verəcək. Pişiklərin. Qəşəng qızarır bu. Görək bizim burada yeməyimiz var. O badım, necə pişir? Badımcan öz halındadır hələ. Bəh, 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 bəh. Badımcan burada bilsən nağarı. Əntiqə. Bu butdur. Ümumiyyətlə toyuğun sümüyünü qırmaq olmaz. Nə yaxşı düdünü bud? Hə. Ancaq oynaqlardan çıxmalıdır. Bəli. Bu supluqdur. Supa... Bəli, bəli. İnşallah gələn həftə bişirərik supu. Hə. Şorbanı sonra? Şorbalıqdır da. Biz Kiyevski kotlet hazırlayırdıq. Gəb elə eləyək. Onu da bildik. Hə. Bunu qoydum qırağa. Yalnız buradan bişirəsən. Hə. Toyğun sinətindən. Sinətindən. Əsl Kiyevski kotlet, yəni belə olur da. Toyğun sinə ətini belə ayırırıq. Yəni, toyğun da öz qabırğaları olur da. Bəli, bəli. Qabırğadan ayırırıq. Qabaq, deməli, Kiyevski kotlet oyana qalsın. Buna şinisel də hazırlayırdılar. Şinisel Paminsterski. Alman yeməkdir. Döyülürsün, döyəsən buna, yoxsa ət maşından çəkəsən? Yo, döyülməli. Döyəsən, hə. Kiyev kotleti mən xoş deyirəm, içində o yağ açsasan, o yağ tökülür. Farşirovun eləyirlər indi. Amma əslində belə olmalıdır. Məndiyan kimi. Məndiyan yox, reseptura ilə belədir. Bir toyuqdan iki dənə Kiyevski kotlet alınır. Bu da supnabor gedir. Bildim. Şorbana vur. Bu nə idi şorbana? Bunlara baxmırıq. İndi qızaracaq, sonra qalacaq ağzı oyana. Belə bir çoxdur. Nə olacaq? Yiyəlidə. Fərid, elə hiss eləyirəm ki, duzun çox eləmişsən bunu. Yenə, yeyəndə baxarsan dadına. Baxım da. Bu bizim hələli söndürə qalsın orada. Keçək bizim ətə. Kotlet Pakiyevski. İndi olan hamısını çıxadırsan. Bəli, bəli. Budun sümüyü də qalmalıdır üstündə. Bəli. Burada mala file var, baba. Mala file, bəli, o da lazımdır. Mala file deyirlər buna. Bu lazımdır. Yağı ona bükəcəyik də. Hı, bildim. Deməli, açırıq belə. İki də çıxacaq da bununla. Hə. Döyəs, açıb döyəs. Hə. Çox gözəl insansan, mehman, həqiqətən. Niyə ki? Gözəl işlər görsün. Mən xoşladım. Bu malı filəsini qoydum bura.
Bu. Sən bayağı bildirdiğin kimi mehman, mən heyvanları çox sevirəm. Hı. Toyuq da bir heyvandır. Məncə sən ona ət maşını çəkərdin. Toyuq quşdur, quş, quş. Ət maşını. Niyə döyürsən bəs heyvanları? Ət maşından çəksən. Onda döymürsən də, yəni onda ət maşından çəksən. O bilirsiniz, mənə efirdə həmkarlar baxır. Da sonra deyəcək, düzgün eləmədi, hə? Bunu düz eləməmişsən. Bax, bunun özü deyir ki, məni çıxart burdan. Baba, çıxart, çıxart. Vallah filə getdi. Vallah filə. Balaca filə, ya, belə deyək. Dinən, Azərbaycanca deyənmirsən, hə? Balaca filə. Bir də çay dəmliyim. Nanə qalmadı. Nanə? Yox, getdi də ora. Bizim stres pişivoydur, ha. İrad bildirməyim. Ağ apaq pişivoy stresdir. Bunun, yani Fərid olur, texniciski də olur. Da, da. Öyle. Milli dildədiyində balaca filəni döydük, sonra keçirir yekəsinə. Yekəsini döyəcək. Biraz evdar xanımlar üçün çətin olar, amma ki, yani mən natural Nikievski hazırlayıram, ha, elə belə yox. Bir də bir mən özün döyürsən, qəşəng döyürsən. Yox, qorxuram sənin döyməyindən. Qorxma. Sonra onun bükmək var, ay Fərid. Bu biraz qəliz məsələdir. Bu kino ki var, ha, çox qəliz məsələdir. Həm də ki, vacib. Hə. Bizim bir yeməyimiz orada, bəlkə sobadan çıxardaq o badımcanları. Tamam. Badımcanlar nədir? Bax, badımcanlara bax, gör nə danışır. Nə dedim o? Yaxşıdır. Keçən dəfə bir kütüm pişirmişdi. Mən də getdim evdə onu pişirdim mehman usta. O bir dənə kütüm alaq, onu elə də burada. Hə, baş üstə eləyərik. Eləyərik. Maraqlıdır. Problem yoxdur. Tək ki, dərdimiz kütüm dərdi olsun. Biraz bunu qoyaq. O vaxt özün gətirmişdin balığı deyəsən. Hə. Bunu hardasa qoyaq, biraz soymalıdır. Gət bura. Yaman bir şey bu. Yaman, yaman. Hə. Gəl birini mən eləyim, sonra ikincisini özünü eləyim. Küstüm, küstüm. Küstüm ey mənlə. Bəh, bəh, bəh. Və istiyor. Nə gözəl. Mehusta profesionallıq yapır. Mehusta bir stardır. Tak, deməli, elə bil azdır. Hmm. Bir dənə Kiyevskiyə 20 qram yağ gedir. Burada bizim 40 qram yağımız var. O bəsdir. Kərə yağı. Kərə yağı. Bə, əlində bu formada eləyir, bükür. Ba, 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 ba. Deyən bir də mən çəkim onu, deyən də ba, ba, ba. Təzədən bük, deyən. Qoydum. Bük. Bab, fırlatdım. Hı. Fırlatmıram, elə. Bab, buradan bıçaqla sıxırsan, bunu belə dəndə o hələ qoyma bir dəqiqə. Qoy ha. Vlogunu seçirik. Bildim TikTokda vloglarımı izləyirsiz. Orada tamaşaçılar görsün. Hərdən mənə də izləyində nə olacaq? TikTokda Mehman Hüseynov. Mehman Usta Hüseynov. Usta Hüseynov. Düşürsən belə. Yəni udobno eləyim özümə. Adi günlərdən birinin sponsoru Auradır dostlar. İllərdir əməkdaşlıq edirik və illərdir xanımlar, elə biz də, ailəmiz də Auranı yaxşı tanıyırıq. Aura kağız dəsmalları bizim mətbəxdə ən böyük köməkçimizdir. Biz sarı bezlərə yox demişik və təkcə mətbəxdə yox, evin müxtəlif sahələrində biz Aura kağız dəsmaldan istifadə edirik. Sil, hopdur, qurula. Həm üçqatlıdır, həm keyfiyyətlidir, ən əsası da gigiyenikdir. Aura, sadəcə kağız deyil.
Bana bunu belənsi. O vaxt inturistə bizə belə öyrətdirdiləri. Daha yenə də döyürəm. İki dənədir də. Filəyin biraz açın. Yoxsa məndən küsür edir, mənə niyə qoymursan yetim. Bunu da döyürük. Bu heç bunu döydü öz yerində. Ha, indi deməli buna duz isti oturacağız biz. Duz isti otsuz olmur axı. Görək. Bunun üstünü indi neyini yazıyız biz? Çöplə bağlayasan yanlara. Yox, heç nə bağlamayasın. Necə olacaq o? Promoy pişirəcəm. Elə? Bilirsən də o Peterdə, Sankt-Peterburqda Kiev restoranı olub, orada hazırlanıb ilk dəfə. Ona görə adı Kiev çıxdı. Bəli, bəli, bəli. Kiev'ə aidiyyatı yoxdur. Kiev'ə heç bir aidiyyatı ola bilməz bunun. Prosto aşbazdır da, gəlib deyib Kiyevski katilet. Bir dənə çay verərsən ha. Əlbəttə. Dünya trendinə çevrildi o. Sən trendə salacam inşallah mehman. Trenddən çıxmışdım ey bayaq. Biz indi fərisənə yumurta ilə... Yumurtanın sarısı vuruz. Özü. Hamısı. Un və yumurta. Amma bu biraz soyducuda qalmalıdır. Qalar da qoyarsın. Özünü tutmalıdır. Qoy onun üstünə, hələ. Kağız dəsmala qoyaq, artıqları çıxsın. Mən işdə də mənim dadıma çatır bu kağız. Bəli, üç qatlıdır. Silirik, hop dururuq, quruluyuruq həm mətbəxtdə, həm də hamamda, həm maşında. Həyatın hər bir anında o bizim köməyimizə çatır. Sadəcə kağız deyil. Ay mehman usta, neyinə deyib? Biz qoyduq soyuducuya, kev kotletlərə donsun, məncə donub. Özünü tutmağa qoyduq. Badımcanı necə eləyirsən? Badımcanı belə... Götürdüyün kotleti, qızartdığını, hə? Bax, belə ortaya qoyuram, içinə bir pomidor. Yəni, evə qonaq gəldisə, heyrətləndirmək üçün fərqli yeməkdir. Badımcanı... Belə bağlayırıq da. Hə, çəp vurasın üstünə. Üstünə də pendir qoyub. Göndərəcəyik sobaya. Elə, elə, davam elə. Çəkir bizim qardaşımız. Çəkir, çəkir, çəkir. Bəzi bu tərəfdə eləsən, yuxarıdan rahat çəkəcə elə. Gət, qoy bura, burada elə. Hə, yaxşı. Burada elə, hə. Elə, görürlər. Nə var, nə yox, nəcəsən? Yuxarıdakı abimiz, operatorumuz yuxarıdan çəkir. Oturub orada yazıq. Ona baxmışsın. Təbrik edirəm ona. Mən də sən. Bax, belə bağlayıb. Biraz badımcanlarımız elə bil qısa oldu. Yenə də indi vəziyyətdən çıxmaq üçün bir yol tapacaqsan, yol tapırıq. Belə buta kimi bükürük də, buta formasında. Bu pomidoru özüm qoydum ki, əziz tamaşaçılarımız görsün. Deməli, uzun badımcan olsa laf yaxşı olar. Sadəcə bizə bir qısa badımcan gəlir, ona görə biz palaza bürün, elinə sürün, belə deyək də, hə? Bağ belənçi qoyduq, burdan bükürük. Bağ bu formada. Bəlkəm Kiyevski kotleti qızardı. Qızardı, o da qızardı. Bir dənə ataq, o qızaranacaq. Biz də... Bunu qoyaq sobaya. Bəh, bəh, bəh. Kiyevs kotletə bax, ya, quşaq şiir. Hazırdır, özün tutub.
Biraz sıxaq bunu. Yoxsa dəzəlli eləyəcək. Söndürdün altını? Söndürmədim, azaltdım biraz. Bu da orada pişir. Ha. İndi kimdə fritürnicə varsa, laf yaxşı, belə... Fri, kartof pişirmək üçün olur, amma belə... bu daha yaxşı. Aparat olur, onunla. Və beləliklə, yeməklərimiz demək olar hazırdır, dostlar. İki ev kotletimiz qızarır, mehman da bu badımzanlı yeməyi düzəldir və qoyur sobaya, təzədən pişməyə, hə? Hə. İndi Holland pendiri çəkəcəyim də hələn. Biraz badımzanlı azıdır, eybi yox, nə olar ki? Bunu da bura qoyaq, beləcə. Amma dadlı yeməkdir, yəni hazırlaya bilərsiniz belə bir yemək. Hamı sizdən razı qalacaq. Bunu özüm pomidoru belə qoyuram ki, kimsə, kim istəsə göyərti vura bilər içinə. Amma biraz yekə badımcan lazımdır da. Biz biraz burada pendiri rəndələyək. Kiyevskimiz qaynayır orada. Bax, beləcə Holland pendiri üzərinə əlavə eləyəcəyik. Biraz badımcanlarımız az oldu, eybi yox, nə olar ki? Kotleti belə də yiyərik. Bunu göndəririk salariyə. Dostlar, davam edirik. Hazırdır. Bir kağızdan ver mənə. Elə bir xuna yaxtıdan gəlib. Gətir, qoy. Qoyuruq ki, yağı çəkilsin biraz. Hə, bir bağlıca yağ çəkilsin. Sadəcə olaraq profesional yəni mətbəxtdə fritürdən istifadə edirik. Biz indi... Qəşək qızardı, ha. Ha, qıpqırmızı. Elə bir xuna yaxtıdan gəlir. Digər yeməyimiz hanı? Bir dənə bunu kəsim. Əndə, tələsmə. Hə, kəs. Yağın oldu da. Bəh. Aaa. Buna bax. Yağa bax. Tökülmədi, heç yağ. Halaldır. Bu yeməyimiz də burada qəşəng qızarır. Bu da hazırdır. Artıq verilişi sonlandırmağın vaxtıdır. Mehman, əlin qolun var olsun, minnətdarım. İnşallah, hörmət tamaşaçılar, gələn həftə bundan da fərqli, bundan da gözəl, bundan da qəşəng, bundan da dadlı, bundan da möhtəşəm yeməklər hazırlayacaq. Milli mətbəxə də toxunacaq. Bəli, bəli, toxunacaq. Bir-birinizin... Milli mətbəxdən yoxdur o. Bəli, bu da yeməyimizdə budur, ha. Əla, kotletli, badımcan qızarmışı, adısız bir yemək. Sağolaşaq, Mehman. Sağolaşaq. Sağ olun. Növbət həftə eyni vaxtda, eyni saatda adi günlərin birində görüşərik. Görüşərik. Çəkilişdən gəldik, mehman ustam pişirdi yeməkləri.
Rəsul dadına baxır. Ye oğlum. Sponsor Aura.